Tofiq bəy, Ali. Tofiq bəy, danışın da. Bəxtiyar bəy, azadlıq. Bəxtiyar bəy, azadlıq. Olmaz. Beş adam kimi o çıxıb gəlir. Bəxtiyar bəy, azadlıq. Bəxtiyar bəy, azadlıq. Bəxtiyar bəy, azadlıq. Azad et, öldürmə. Bəxtiyar azadlıq. Azad et, öldürmə. Bəxtiyar azadlıq. Azad et, öldürmə. İki nəfər çatır. Yukarıdan bekleyenler sınavı. Gel, var, var. Tercih kapıştı. Anam nefsi bu yolda rağmen. Orada şahardan çıkıyor. Türk'ümüz orada. Gidin gidin. Əlinizdən gələnin maksimumu küçəyə çıxıb etiraz eləməkdir. Mən bir Azərbaycan vətəndaşı, İctimai Siyasi Fəal Klubu Bəxtiyar Hacıyev azadlıq tələb edirəm. Bütün siyasi məhbuslara azadlıq tələb edirəm. Və Azərbaycan hökumətini Bəxtiyarı içəridə öldürməməyə çağırıram. Və bu gün maksimum əlimizdən gələn budur. Əlimizdən gələnin maksimumu da edirik. Thank you.
Size tara biraz tara. Olsa kalalım. Ha, sadece bir yerde oturdum. Ben istedim. Ya kral. Jurnalistin yaş yılı olmadı ya yaş yılı olmadı. Ya da kısmet adlı. Götür hanımı. Götür apar onu. Apar onu aşına. Pres kartı olan adamı tutursun siz. Vesikası var buyur. Vesikası var. Apar maçta. Bu ne oldu? Gelsin.
Biz də saxlayacaqsınız. 15 kəsi var. Niyə dağıtdılar? Neçə dəfə gəldi ki, jurnalisti başqa nə yaparsın? Araşdırıb indi. Sizin də formanız yoxdur. Formanız yoxdur sizin də. Hər bir tədbir. Bir şey nazirinə. O pres kartı göstərdi. Mən təqdim edəndə. Hələ beləmədi. Araşdırıb indi. Ayset. Рома, дай мне руку, чтобы я не потеряла. Thank you.
məni şey eləmədilər, saxladılar. Türkan Bəşir, öz evini çox xayiş edirəm. Özünüzü təqdim edin. Buldum ya, mən gəlmək, stop, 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 Azərbaycan xalq cəbhəsi partiyası siyasi məhbuslara azadlıq, siyasi məhbuslara azadlıq, siyasi məhbuslara azadlıq, siyasi məhbuslara azadlıq, siyasi məhbuslara azadlıq. Hanımlar yaxınlaşın. Yol verin, hanımlara yol verin. Günah söz, Əhməd amca yol verin. Keçin, yavaş, yavaş, yavaş. Şəhiyyət Yansım açtı. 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 Yansım açtı
Müşahidələriniz nədə təmin olunub mu? Müşahidələrim hələ onu göstərir ki, hüquqlar bozulur. Aksiyadan əvvəl neçə nəfər saxlanılıb? Mən onu təqib edənlərəm, amma aparıb. İşgəncələr əleyhinə araşma mərkəzi rəhbəri Şirək Cəfərini saxlanıldı. Qurqlar, qaydın yerizə. Qurqlar, Yıllasların gözü qarşısında qarşısında. Vətəndaşların sərdaş qarşısında hüquqi qoyulur. Bizlər monitorin qarşısında. Müşahid edirik də, aksiyanın sonunda münasibətini qoyulur. Olur. Artık bir tutu.
Təşkilatçılarla bağlı üzr istəyirəm, məlumatınız var? Hələ bir məlumatımız yoxdur. Amma araşdırdığı üzrəyəm. Gəlin, gəlin. Thank you.